Aprelin 29-u İqtisadi Tədqiqatlar Mərkəzi Azərbaycan Şəffaflıq Tərəfdaşlığı layihəsinin başlıca komponentlərindən olan Açıq Hökumətin təşviqinə dair 2012-2015-ci illər üçün Milli Fəaliyyət Planının icra vəziyyətinin monitoringi ilə bağlı konferans keçirib. Təşkilatın layihə koordinatoru Kənan Qasımov deyib ki, hazırda növbəti il üzrə hesabatın hazırlanması məqsədi ilə monitoringlərə başlaması üçün işlər gedir. Bu proseslə bağlı fikirlərin ölkəsi. Ümumilikdə ötən hesabatımızda yol verdiyimiz ola və ərası bu nöqsanlar ki, var idi. Biz istəyirik ki, növbəti hesabatda bu nöqsanlara yol verdiyiz. Ona görə də bu hesabatın hazırlanmasında sizinlə istəyirik, tövbəniz olsun. İqtisadi Tədqiqatlar Mərkəzinin monitoring layihəsinin rəhbəri Qubad İbadoğlu isə vurğulayıb ki, açıq hökumət tərəfdaşlığı sahəsində daimi dialoqu təmin etmək üçün ictimai platforma yaradılmalıdır. Artıq may ayından fəaliyyətimizə başlayırıq və bizim üçün sizin qeydləriniz, dəstəkləriniz çox əhəmiyyətlidir. İkinci bir məsələ, bu da ola bilər ki, qeydli xarakter daşıyır, amma düşünməm ki, əhəmiyyətli bir məsələdir. Və bu məsələ də ondan ibarətdir ki, yaxın zamanlarda Asiya və Avropa regionu üçün beynəlxalq səviyyəli toplantı keçirirlər. Qubad İbadoğlu həmçinin onu da bildirib ki, Milli Fəaliyyət Planı üzrə öhdəliklərin dəyərləndirilməsi üçün hökumətin qiymətləndirilməsi fevralın əvvəlinə təqdim edilməlidir. Ancaq hələ ki bu hesabatdan xəbər yoxdur. Müstəqil hesabatlıq mexanizmlərinə söz açan Açıq Hökumət Tərəfdaşlığının Azərbaycan üzrə milli tədqiqatçısı Kənan Aslanlı bildirib ki, Azərbaycanın Açıq Hökumət Təşəbbüsü üzrə ilkin qiymətləndirmədə aşağı qiymət almasına səbəb ictimai iştirakçılığın zəif olması, gəlir, vergi bəyannamələrinin təqdim edilməməsidir. Biz bunun üçün hesabatı hazırlayırken təbii ki, hükümet tərəfindən əsas məsul qurum olan Korrupsiyaya Qarşı Mübarizə Komissiyasində görüşdə olduq. Onlar bu iradlarından qismən razı olduqları məqamlar da var. Konkret bu yeni olmayan öhdəliklərin milli fəaliyyət planında əks olması ilə bağlı onların argumenti onlar barəsində ki, yəni olsun, bu da bizim iradəmizi göstərir, mövqeyimizi möhkəmlədir ki, biz doğrudan da hazırlat sənayesində belə demək üçün isə bir qat yox, iki qat maraqlıyıb, ona görə bura daxil edirik. Amma arzu olan olur ki, bütün öhdəliklər yeni və orijinal olsun. Qeyd edək ki, Şəffaflıq Azərbaycan təşkilatı bu layihəni Amerika Birləşmiş Ştatlarının Beynəlxalq İnkişaf Agentliyinin maliyyə dəstəkləri yallaşdırır.